Kəlbəcər rayonundayıq. Artıq Kəlbəcər yaylaqları yenidən canlanmağa başlayıb. Qoyunçuluq və arıçılıq təsərrüfatları pilot layihə çərçivəsində Kəlbəcər rayonuna köçürülüb artıq 2 gündür. Kənd Təsərrüfatı Nazirliyinin Heyvandarlığın Təşkili və Monitoringi Şöbəsinin müdiri Eldar Həsənov bu köçlə bağlı bizə məlumat verəcək. Eldar müəllim, gözəl Kəlbəcərdə xoş görüşmüşük. Çox sağ olun, siz də xoş gəlmişsiniz. Arıçılıq və qoyunçuluq təsərrüfatlarının pilot layihə çərçivəsində Kəlbəcərə köçürülməsi ilə bağlı məlumat verərdiniz. Çox şükürlər olsun ki, uzun illərdən sonra artıq Kəlbəcərin yaylağı, Kəlbəcərin torpağı öz sahiblərinə qaytarılmışdır. Qeyd etmək istərdim ki, Kəlbəcər torpağı yaylaqları vaxtı ilə uzun illər Sovet hakimiyyəti dövrlərində Azərbaycan Respublikasında 40-a yaxın rayonun heyvandarlıq təsərrüfatının yaylaq kimi istifadə edilmişdir. Lakin artıq bu günlər biz hər birimiz qüruruyuq ki, sevincliyik ki, ilk dəfə olaraq Kənd Təsərrüfatı Nazirliyinin xətti ilə buraya bizim yerli Kəlbəcərli fermerlərin təsərrüfatları pilot layihə kimi köçürülmüşdür. Hal-hazırda biz Qoçdaş yaylağı ərazisindəyik və burada gördüyünüz kimi qoyunlarımız artıq bu gözəl çəmən ot bitkiləri ilə qidalanırlar. Qeyd etməliyəm ki, bizim ölkəmizdə 640-dan artıq çəmən ot bitkisi vardı ki, bu heyvandarlıqda yem kimi istifadə edilirdi. Ondan 510 növü məhz Kəlbəcər yaylaqlarında bitir. Mən düşünürəm ki, gələcəkdə bizim burada heyvandarlıq məhsulları, xüsusilə qoyunçuluq təsərrüfatlarının məhsuldarlığı get-gedə artılacaq və bizim ölkəmizin ərzaq təhlükəsizliyində əvəz edilməz bunların xidmətləri olacaqdır. Eyni zamanda qeyd etmək istəyirəm ki, hava iqlim şəraitinə görə burada heyvanlar daha tez adaptasiya olma xüsusiyyətlərinə malikdirlər ki, və qəbul etdikləri bu yem vasitəsilə bunlarda sağlamlığı daha gözlənilə biləcəkdir. Buna baxmayaraq, Kənd Təsərrüfatı Naziri olaraq biz bunların sağlamlığını təmin etmək üçün Kəlbəcər rayon Baytarlıq İdarəsinin, Kəlbəcər rayon Dövlət Aqrar İnkişaf Mərkəzinin əməkdaşlarını da bunlara təhkim etmişik ki, daimə əlaqədədirlər ki, heyvanlarımızın sağlamlığını təmin edək. Təhlükəsizlik baxımından da qeyd etməliyəm ki, artıq yerli Kəlbəcər rayon komendantlığı ilə birgə burada biz monitorlar aparıb riskləri qiymətləndirmişik. Həm vəhşi təbiətdən yaranan risklər, həm də mənfur qonşularımızdan yaranan riskləri qiymətləndirmişik. Ona qədər ilkin olaraq bu yaylaq ərazisini biz seçmişik ki, bu ərazilərdə bizim heyvanlarımız dislokasiya olunsun və öz məhsuldarlıqlarını artırsınlar. Hazırda Kəlbəcərdə nə qədər arı və qoyun gətirilib hazır Kəlbəcərə? Pilot layihə nəticəsinin çərçivəsində biz düşünmüşük ki, 10 minə yaxın xırda buynuzlu qoyunlar Kəlbəcər yaylağına gətirilsin, 538 arı ailəsi gətirilməsi nəzərdə tutulub. Hal-hazırda bugünkü günə 6619 baş xırda buynuzlu, 410 arı ailəsi dislokasiya yerlərində məskunlaşmışlar və öz fəaliyyətlərini davam etdirirlər. Nə vaxta qədər quzular qalacaq Kəlbəcərdə? Düşünürəm ki, məhsuldarlıq dövrü əsasən bizdə yaz payız dövrü qoyunçuluqda özünü göstərir, çünki artıq döl dövrü başlayır. Döl dövrünə ki, payız döl dövrünə kimi, yəni oktyabr ayına kimi bizim qoyunçuluq təsərrüfatlarımız burada qalacaqdır. Arıçılıq təsərrüfatları isə sentyabr ayında, çünki artıq orada avqust ayından itibarən bal süzümü başlanılır. Mən demək istəyirəm ki, bu bal süzümü ola bilər ki, bu ərazidə, bu arıçılıqda çox nadir hallarda olur. 2-3 dəfə süzüm ola bilər. Bu da özü bir mənalı şəkildə göstərir ki, bir arı ailəsinin alınan məhsuldarlıq 2 dəfə artıq olacaqdır. Minnətdaram Eldar müəllim. Bir daha xatırladım ki, artıq Azərbaycanın işğaldan azad etdiyi, Azərbaycanın vətən müharibəsindəki qələbəsi nəticəsində və Ermənistanın kapitulyasiya aktını imzalaması nəticəsində işğaldan azad olunan Kəlbəcərin yaylaqları artıq yenidən canlanır və 1993-cü ildən sonra ilk dəfə arıçılıq və qoyunçuluq təsərrüfatları Kəlbəcər yaylaqlarına pilot layihə çərçivəsində gətirilib. Kənd Təsərrüfatı Nazirliyinin şöbə müdiri Eldar Həsənov bizə bununla bağlı məlumat verdi və mən operatorumuzdan xahiş edəcəm, bu dağıntını da göstərsin yeri gəlmişkən. Bura ermənilər işğal dövründə məskunlaşdığı bir yaşayış məntəqəsi olub və gördüyünüz kimi ermənilər hər yeri olduğu kimi burada da dağıntı törədərək ərazini tərk eləyiblər. Amma bu dağıntılar Kəlbəcərin gözəlliyini pozmur və mütləq Azərbaycan digər işğaldan azad olunmuş şəhər və rayonlarımız kimi Kəlbəcəri də bərpa edəcək və Kəlbəcərin gözəlliyinə yeni gözəllik qatılacaq.